Azərbaycanın Özbəkistandakı səfirliyi Daşkənddəki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi ilə birgə ümummilli lider Heydər Əliyevin əziz xatirəsi ilə bağlı anım mərasimi keçirib. Mədəniyyət Mərkəzində keçirilən tədbirdə Daşkənddəki diasporun üzvləri, qardaş Özbək xalqının nümayəndələri, jurnalistlər, universitetlərin müəllim və tələbələri iştirak ediblər. İlk öncə Azərbaycanın Özbəkistandakı səfiri Hüseyn Quliyev və mərasim iştirakçıları mərkəzin foyesində ulu öndərin həyatını və fəaliyyətini əks etdirən kitablardan ibarət sərgiyə baxış keçiriblər. Daha sonra Hüseyn Quliyev və digər iştirakçılar Ulu Öndərin abidəsi önünə əkilil və çiçək dəstələri qoyublar. Səfir Hüseyn Quliyev Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyəti haqqında məlumat verib. O dahi şəxsiyyətin 1993-cü ildə dövlətçiliyimizin təhlükə qarşısında olduğu bir vaxtda xalqın tələbi ilə hakimiyyətə gəlməsindən sonra ölkəmizdə əldə olunan uğurlar, Azərbaycanda dövlət quruculuğu sahəsində ümummilli liderin misilsiz xidmətlərini diqqətə çatdırıb. Daha sonra çıxış edənlər universitet tələbələrinə dünya şöhrətli siyasətçi Heydər Əliyevin həyat və fəaliyyətindən, Azərbaycanın inkişafında misilsiz xidmətlərindən danışıblar. Bugün biz Azərbaycanın ümummilli lideri Ulu Öndərin xatirəsini yad etmək və Azərbaycan xalqının böyük övladının xatirəsinə hörmətimizi bildirmək üçün onun adını daşıyan mədəniyyət mərkəzinə toplaşmışıq. Heydər Əliyevin Özbək xalqına münasibəti tamamilə başqa idi. Özbək xalqı da Heydər Əliyevə böyük hörmət etmişdi. Sonda böyük siyasi xadimin həyat yolunu əks etdirən fotolardan ibarət stendə baxış keçirilib.